Onlar yaradılan şəraitdən bəhrələnməklə Naxçıvan Diagnostika Müalicə Mərkəzində, Darıdağ Arsenli Su Müalicəxanasında və Duzdağ Fizioterapiya Mərkəzində müalicə alıb istirahət ediblər. Səfər müddətində qonaqlar Muxta Respublikanın turizm məkanlarında olub, Məmnə Xatın Türbəsini, Açıq Səma Altında Muzeyi gəziblər. Ekskursiyanın davamında qonaqlar Əsabüçəv Ziyarətgahını da ziyarət edib, nadir dini tarixi təbiət abidəsi ilə tanış olublar. Şəhər çox xoşumuza gəldi, çox təmiz, çox insanları çox mehriban, gözəl turumuz da çox gözəl təşkil olunur, bizi qəşəng gəzdirdilər, muzeylərində olduq, indi də ziyarətə gəlmişik, bundan sonra da bizə deyirlər çay süfrəsini aparacaqlar, çox-çox gözəl təəssüratla qayıdacaq inşallah. Hazırda Naxçıvan Sahil Kafeydə onlar üçün çay süfrəsi təşkil olunub. Diagnostika mərkəzinə gəlmişəm, yəni çox sağ olsunlar orada həkimlərin diqqəti, qayğısı, elə də olsun, və yaxud da Darıdağ olsun, Duzdağ olsun, yəni çox sağ olsunlar, göstərdiklər diqqətə görə. Bir daha öz minnətdarım edirəm. Qeyd edək ki, ölkəmizin digər bölgələrindən Muxta Respublikaya bu kimi səfərlərin davam etdirilməsi nəzərdə tutulub. Acun Hüseynova, Namiq Abbasov, Xəbərlər.